Qanlı yanvar hadisələrinin canlı şahidlərinin sayı hesabı yoxdur. Həmin gecə baş verənləri öz gözləri ilə görüb, fotokameranın gözü ilə dünyaya çatdıranlardan biri də tanınmış fotojurnalist, əməkdarı mədəniyyət işçisi Fərid Xayrolindir. Yanvarın 22-sində faciə qurbanlarının dəfni üçün azadlıq meydana toplanan insanların fotosu onun ən məşhur işlərindən biridir. Посреди дороги стоял КАМАЗ. Yolun tən ortasında KAMAZ vardı. KAMAZ-ın yan şüşələri atəşə tutulmuşdu. Salonda isə dəhşətli bir mənzərə qan gölünə bənzəyirdi. Oradakı insanlar isə sözün əsl mənasında dərmədeşik edilmişdi. Bu dəhşətli görüntü idi. Salyanska kazarmanın yaxınlığındakı işıqforun yanında isə gənc cəsədlərdən təpə düzəltmişdilər. Küçədə irəlilədikcə tankın içi insanla dolu maşın və avtobusları necə əzdiyini gördüm. Bu o qədər dəhşətli idi ki, sözün əsl mənasında şok keçirirdim. Psixolojik şok. Лично для меня и для многих потом, когда мы разговаривали. O gecə baş verən qətliamı şəkillərlə tarixə köçürmək və bütün çılpaqlığı ilə dünyaya çatdırmaq peşə məsuliyyəti yox, artıq vətəndaşlıq borcuna çevrilmişdi. У меня была одна мысль. Mənim bu an ağlımda bircə fikir var idi. Bu olanları olduğu kimi bütün dünyaya çatdırmaq. Çox yaxşı xatırlayıram. Bir KAMAZ vardı. Onu Brony transportyor ikiyə ayırmışdı. Salondakı sürücü tanınmaz halda idi. Onun baş ucunda qardaşı dayanıb inildəyirdi. Bu mənim son çəkdiyim kadr idi. И под передними колёсами лежал этот труп в истерике рыдает его брат. Фәрид Хайруллинин январ ачалы заман чектиги шәкилләр бәйнехак информация агентлыкларында нәшр олынып. Дәһшәтле шартларга бакмаярак, о эшләмәгә дәвам итеп. Чектиги фотолар бу гүндә һәмин гечәнең аҗысын, дәһшәтне күрсәтер.